5 oktyabr tarixində Marinyolis adaqlı magistralında Dəmiyə Görarxı kəndi ərazisində qəza baş verib. Şahidlərin məlumatına görə Mercedes markalı avtomobilin sürücüsü idarə etməni itirib. Maşın yol hərəkət hissəsindən çıxaraq təpəyə çırpılıb. Hadisə nəticəsində 2 nəfər xəsarət alıb. Xəsarət alanlar Marinyolidəki Aversi klinikasına yerləşdirilib. Klinikadan Marinyo radiosuna bildiriblər ki, xəstələrdən birinin vəziyyəti xüsusi diqqət altındadır və reanimasiya şöbəsində müalicəsini davam etdirəcək. Digər xəstə isə nevroloji şöbədə müalicə alır.